Bərdədə ticarət obyektlərində yanğın olub. Fövqəladə Hallar Nazirliyinin məlumatına əsasən Bərdə şəhərinin Üzeyir Hacıbəyev küçəsində ümumi sahəsi 2000 metr olan bir dam altında bir-birinə bitişik tikilən müxtəlif təyinatlı obyektlərin yanar konstruksiyaları 590 kvadrat metr sahədə yanıb. Tikililərin qalan hissəsi və yaxınlıqdakı məktəb binası yanğından mühafizə olunub. Yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Bərdə rayonunda Köhnə Bazar adlanan ərazidə baş vermiş güclü yanğın nəticəsində sahibkarlara 500 min manata yaxın ziyan deyib. Oxazın bölgə müxbirinin verdiyi məlumata görə hadisə rayonun Üzeyir Hacıbəyev küçəsində qeydə alınıb. Axşam saatlarında Köhnə Bazar adlanan ərazidə ümumi sahəsi 2000 kvadrat metr olan bir dam altında bir-birinə bitişik müxtəlif təyinatlı obyektlərin yanar konstruksiyaları 590 kvadrat metr sahədə yanıb. Bir anda başlayan yanğın qısa zamanda 12 mağazanı kül edib. Sahibkarların sözlərinə görə yanğın nəticəsində onlara təxminən 500 min manata dək ziyan deyib. Yanğına səbəb kimi elektrik naqil lərində qısa qapanma göstərilir. Qeyd edək ki, yanğın Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin əməkdaşları tərəfindən söndürülərək digər tikililərə keçməsinin qarşısını alınıb. Faktla bağlı araşdırma aparılır.